Xoşbəxt sevginin 11 qaydası. Psixoloqlar sağlam həyat sürmək üçün əvvəlcə özəl həyatı qaydasına salmaq lazım olduğunu deyir. Gündəlik stres və gərgin iş şəxsi həyata təsir edir. Psixoloqlar qeyd edir ki, sağlam həyat yaşamaq üçün əvvəlcə şəxsi həyatı qaydasına salmaq lazımdır. Bunun gerçək olub-olmamağını mən bilmirəm. Yəni, şərhlərdə yaza bilərsiniz, əgər bunu edirsinizsə, edəcəksinizsə, edəndən sonra şərhlərdə cavab yaza bilərsiniz, alındı, alınmadı. Sevilməyin sevincini yaşayın. Gündəlik etdiyiniz işləri bir az azaldın. Həyatın arxasınca qaçmaq yerinə bu günü və anı dadını çıxarın. Çünki günü mənalı edən də məhz anı yaxşı yaşamaqdır. Risklər etməkdən çəkinməyin. Hər yeniliyin və riskin başında çətinliklərlə qarşılaşmağa hazır olun və bundan qətiyyən qorxmayın. Xəyal qurmaqdan bezməyin. Əvvəlki illərdə gerçəkləşən xəyallarınızı düşünün. Gec ya da tez hər şey yaxşı olacaq. Ümidinizi itirməyin. Hər bir işdə yaxşı olmağa və uğur əldə etməyə çalışın. Yaxşı və xeyirxah insanları hamı sevir. Bu duyğu sizi yaxşı hiss etdirəcək. İstədiyiniz hər şeyin sizdən asılı olduğunu unutmayın. Buna görə hər şeydən əlavə özünüzə zaman ayırın. Bol-bol deyin və gülün. Unutmayın, gülmək həm də insanları cavanlaşdırır. Dəyərinizi bilin. Beləliklə, ətrafdakı insanlar sizi sevib və hörmət edəcək. Öz üzərinizdə işləyin. Nə istədiyinizə və nə hiss etdiyinizə qərar verin. Özünüzü başa düşmədikcə insanlarla ünsiyyət qurmaq çətin olacaq. Ətrafdakı insanların fikrinə hörmət göstərin. Həyatınızı nəzarət altında saxlamağa çalışın. Yuxu və düzgün qidalanmaya diqqət edin. Hər şeyin çoxu və azı zərərlidir. Balansı tutmağı öyrənin. Mövcud olan şərtlər, bacarığınız və reallıqla arzularınız bir daha nəzərdən keçirin. Bacarığınız xaricində olan arzularınızı dəyişdirin. Xırda uğurlarınızı qeyd edin. Hər gündən zövq almağı bacarın. Hərdən səyahət edin. Həyatı ancaq nələrisə qazanmaq üçün yaşamayın. Yaşamalı olduğunuz üçün yaşayın. Buna görə də olmaq istədiyiniz insan kimi deyil, olduğunuz insan kimi yaşayın. Bu cür videoların davamını görmək istəyirsinizsə, videoları bəyənin və şərhlər yazın və ən əsası, kanala abunə olmağı unutmayın.